Avropanın İslam Qabileyev hava tədqiqatları mərkəzinin superkompüter modellərinin yenilənmiş məlumatların təhlillərinə əsasən yaxın 15-20 gün ərzində ümumilikdə Avropa ərazisində və Xəzər Adası ölkələrində, yəni Qafqaz regionunda hava şəraitinin fevral ayının 10-u və 11-də kəskin dəyişilməsi gözlənilsə və fevral ayının artıq 12-dən başlayaraq Qafqazın cənubunda hava temperaturunda artım ehtimalı var. Bu prosesə daha da geniş olaraq nəzər salsaq biz görərik ki, kanalda əvvəlcədən də dəfələrlə bildirdiyimiz kimi fevral ayının artıq 10-u və 11-də Rusiyanın qərbindən növbəti soyuqatmosfer cəbhəsinin böyük bir sürətlə qısa müddət ərzində güclü şəkildə Şimali Qafqazdan Qafqazın cənubu Azərbaycan arasında daxil olması gözlənilir. Nəticədə fevral ayının 10-u və 11-də Azərbaycan arasında hava şəraitinin 2 dəfəyə qədər kəskin dəyişilməsi üçün ümumi sinoptik şəraitin yaranması gözlənilir. 2 dəfə ondan ibarətdir ki, fevral ayının 10-da temperaturun kəskin azalması, güclü küləklərin əsməsi fonunda Bakı-Abşeron arasında yağışın qısa müddətli sulu qara və lokal qar keçməsi ehtimalı var. Lokal xarakterli qar örtünləmə gəlməsi ehtimalı var. Bu da Bakının yüksək ərazilərində müşahidə ediləcək yerdə qar örtünün yaranması, soğuğun olması ehtimalı da var. Artıq fevral ayının 11-də isə temperaturda artım gözlənilir ki, bu da o deməkdir ki, fevral ayının 11-də Aralıq dənizinə daxil olan mülayim hava axınlarının təsirindən Bakıdakı sulu qar və qarın fevral ayının 11-də leysan xarakterli, lakin intensiv leysan xarakterli yağışla əvəz olunması gözlənilir. Fevral ayının 11-də Abşeron ərazisində bir sıra ərazilərdə yenidən su basma hadisələrinin təkrarlanması ehtimalı var. Çünki fevral ayının 11-dəki yağışın leysan xarakterli, intensiv və güclü olması, hətta lokal xarakterli şimşək prosesləri də müşahidə edilə bilər. Artıq fevral ayının 12-sindən başlayaraq Aralıq dənizindən və Afrikanın şimalından mövsüm üçün xarakterik olmayan, mülayim və bir qədər də fevral ayı üçün, fevral ayına görə isti hava dalğasının Qafqazın cənubu Azərbaycan arasında müdaxiləsi gözlənilir. Çünki Avropa ərazisində və Rusiyanın qərbində güclü ekstratropik soyuq siklon sisteminin təsirindən Avropada Qara dəniz arasında hava şəraitinin kəskin dəyişilməsi, lakin bu soyuq siklon sisteminin sağ qolunun, yəni isti cəbhənin isə Afrikanın şimalından və Aralıq dənizindən fevral ayına görə mülayim və isti dalğaların Qafqazın cənubuna daxil olması səbəb olacaq. Məsələn, fevral ayının xüsusilə də 14-ü, 15-i, 16-sı, 17-si, 18-si, 19-u və 20-sində Azərbaycan arasında hava temperaturunun fevral ayının çoxlu şəkildə olmasına yüksək olması gözlənilir. Lakin fevral ayının artıq 20-sindən sonra isə Qafqazın cənubunda güclü Aralıq dənizi siklonunun keçməsi fonunda Qafqazın cənubunda hava şəraitinin kəskinləşməsi, intensiv xarakterli yağışların yağması, proses əvvəlcə isti cəbhə ilə soyuq cəbhənin toqquşması fonunda proses əvvəlcə ildırımla, dolu ilə, güclü küləklərlə, fırtınalarla müşahidə edilə bilər.